Bir müddət Range Rover-ə xəyanətlərin sayının kəskin şəkildə artdığını nəzərə alaraq. A olmadı da, gül kimi çəkirdik də. Stik, oradan generatoru xodda. Lidi, Tittilidir, yoxsa Bruce Lee-dir? Eyni şeydir. Bruce Lee-nin razvorotla vurduğu təpik nəticəsində əmələ gələn bir dizayn. Ön hissədən baseyndəki delfini xatırladan Lini 2024-cü ilin epidemiyası adlandırmaq olar. Maşın kimi nəm, amma obyekt üçün generator kimi bombadır. Amerika və Avropa ölkələrində ciddiyə qəbul olunmayan Li ölkəmizdə Range Rover-ə meydan oxumaq istəyir. A, maşın hara, generator hara? Range isə hələ Range-dir. Daxilində BMW-nin və Jaguar-ın qanı olan Range Rover samballılığın, lüksün və keyfiyyətin pik nöqtəsidir. Bu maşında oturarkən özünü tamam başqa cür hiss edirsən.